biz döyüşlərə Şuşadan başladıq. Şuşadan biz Xankəndə gedənsə, Xankəndin gələcəyi istiqamətdə döyüşə girəndə biz orada yüksək əhval-ruhiyyə ilə döyüşə girmişdik. Orada yəni bütün əsgər yoldaşlarından, komandirlərdən tutmuş biz orada ancaq irəli getmək, düşməni məhv eləmək üçün. Orada yəni bütün əsgərlər, döyüş yoldaşlarımız hamımız belə yüksək əhval-ruhiyyədə, yəni nə deyim, düşməni əzmək üçün oradaydıq. Bunu da Ali Baş Komandanın əmri ilə biz oradaydıq. Biz oradan irəlilədik. Biz Xankəndiyə girəcəkdə Aynı neçəsidir həmin ayın 8-ci idi. Ayın 8-ci günü idi. Ayın 8-ci günü biz orada döyüşə girdik. Təpədə onlar orada durmuşdu. Biz onlarla hətta onların üstə tərəf daha çox getdik. Orada atışmada güclü döyüş getdi. 2 dəfə yerimi dəyişdim. O təpədən bu tərəfə keçdim. Keçdim. Biz orada nə tədim şəhidlərimiz, yaralarımız oldu. Onlara şəhidlərin anaların qarşısında baş əyirəm. Bugünkü gün şəhidlərin ruhu, qazilərin ruhu şaddır ki, Qarabağımız azaddır. Yəni orada mən döyüş getdiyi vaxtda yaralandım. Yaralandığımda huşumu itirmişəm. Huşumu itirdikdən sonra ayıldım ki, sabah şeydir, qaranlıqdır. Qaranlıqdır. Yəqin orada mənim yaralı olduğumu bilməyiblər əsgər yoldaşlarım. Yoxsa məni oradan çıxardardılar. Elə bilirlər şəhid olmuşam. Məsələn, özün necə hiss edirdin həmin anda? Həmin anda qorxu yox idi. Yəni ağrı var idi, amma qorxu yox idi. Həmin anda nə tər deyim mən sizə? Qaranlıq idi. Kimsə gəlib qurtaracaq ümidindən orada qalmışdım. Fikirləşirdiniz mi ki, sizi kimsə oradan qurtaracaq? Bəli. Çünki fikirləşirdim, bəli. Çünki ümid eləməsən yaşamaq olmur. Ümidsiz insan yaşamır. Orada mən ayın 11-ci günü əsir düşdüm. Düşdüyüm günü də onlar aşağıda təpənin aşağısındaydılar. Mən durduğum yerdən, yaralandığım istiqamətdən uzaq başı mən 10-15 metr ayrı sürünmüşdüm. Onlar aşağıdaydı. Mən onları görəndə hətta silahı da çıxartdım. Onlar silah çıxartdım deyəndə böyürdü silah var idi. Mənim silahım məndən qabağa düşmüşdü. Mən silahı tərəfə tuşladım, atmaq, hətta atəş də açdım, silah atmadı. Mən onları vurmaq istəyirdim ki, yəni heç olmasa deyim, oradakının hamısını vura bilərdim, o yalan olardı. Yəni orada vurmaq istəyirdim ki, bir nəfəri isə vurum, yəni 2 nəfəri vurum, onlar məni vursun, mən amma əsir düşməyim. Əsir düşməyim. Məni arxadan əsir tutdular. Yəni ki, arxadan təpənin arxasından fırlanıb məni oradan çıxıbmışlar. Mənim boyun nahiyəmdən, koftadan tutdu aşağıya sürükləyərək düşürtdü. Onda mən nə deyim, həmin anda ölümü gözə almışdım. Yəni onlar nə əziyyət verirsə də, nə də şey desə də, o mən nə deyim, heç belə nə deyim, dedim ölümdən axır ölümdür da bunun onsuz da. Özümü hazırlıqlı vəziyyətə gətirmişdim. Amma bir görüntü yayılmış sosial şəbəkələrdə. O görüntü hər kəs maraqdan, yəni izlədi və fikirləşdilər ki, görəsən orada nə baş verir. Məsələn, ermənidən sizin bir dialoqunuz orada. Bax, həmin görüntüdən bir danışasınız. Yəni necə oldu həmin vaxt? Həmin vaxtda o orada nə layiq fayda istifadə elədi. Mən də heç düşünmədən, çünki elə bir nə layiq fayda elədi, düşünmədən mən onun cavabını orada verməli idim. Yəni mənim yerimə başqası da olsaydı, məncə onun cavabını verərdi. Çünki Azərbaycan xalqı qorxaq xalq deyil. Qorxaq xalq deyil. Məsələn, fikirləşmirdinmi ki, məsələn, sən onların əlindəsən? Hani ölümü gözə alaraq. Ölümü gözə almışdım. Bilirsiniz nətər? Mən yəni istəyirdim ki, şeydir. Mən bilirdim ki, deyirdim əziyyət də verirsə, nəsə əlimi də kəssə ya dərimi də soysa, deyirdim ki, bunun axırı ölümdür da onsuz. Beynimdə onu formalaşdırmışdım. Onu həkk eləmişdim beynimə. Ondan sonra başqa bir nalayıq ifadə istifadə edeyim. Mən onun yenə cavabını veririm. Onda silahın qundağından alnı nahiyəmə vurur. Və orada vurur və kamera sönür. Or Sonra açılanda sizin artıq başınızdan qan gəlirdi. Bax, o necə baş verdi? Orada mən o deyirəm, orada kimsə bir nalayıq ifadə istifadə edəndə mən ona yerə cavabını verəndə o mənim nahiyəmdən vurdu. O heç o vurduğu yer belə ağrı hiss eləmirdim orada. Çünki həmin vaxtda ayağım da ağrıyırdı. Həmin günün dəhşətli dərəcədə ağrı var idi. Yara ayağınızdan idi. Yara, hə, bir ki, sol ayağımdan vurmuşdum. Orada sonra sanitarka maşınına mindirdi. Mən hətta o mənə dedi ki, qoy hospitala gedirsən,
Mən orada bir söz belə dedim ki, mən dedim hər mən inanmadım ki, mənim qospital aparırdı. Mən dedim bilirəm məni hara aparırsan. Qospital deyirsən, məni başqa yerə aparırsan. Yəni orada humanitar göstərmək istədilər onu. Orada məsələn Rus jurnalist sizdən danışır da. Bax, onlar sizə kömək elədi mi həmin anda? Həmin anda Rus jurnalistin mənə köməyi, onun çəkiş çəkməyi oldu. Bir də orada yaramı tampon qoyub şeylə, jüqutla bağlamaq oldu. Başqa mənə elə bir köməkliyi olmadı. Ya oradan sizi hara apardılar birinci dəfə? Oradan məni santarqa maşına mindirdilər. Santarqa maşında da biraz əziyyət verdilər. Əziyyət verdilər. Ondan sonra mən nə dedim? Sonra özümü ayın 14-cü günü xəstəxanadayam. O da xəstəxanada gördüm ki, apreys olmuşam, hiss elədim ki, xəstəxanadayam. Elə bir işte oldu. Oradan maşına qoyub Ermənistan hansı ərazisini apardılar? Yəni Vallahi mən ayın 14-dən sonra da bildim ki, mən Yerevandayam. O da dəqiq bilmirəm Yerevan harasıydı və ya bəlkə də yalan deyərəm Yerevanı. Yəni orada mənə bəlkə Yerevan deyiblər. sonra nə baş verdi? Məsəl üçün yaranızı onlar cərrahi elədilər mi? Cərrahi əməliyyat eləmişlər. Cərrahi əməliyyat da Azərbaycan gəldi dedilər ki, əməliyyat səhv eləmişlər. Bu ayaqla yerimək yerimüşündü. Yəni but nahiyəsində çökəlmə getmişdi. Yəni düzgün eləməmişdi. Düzgün eləməmişdi. Bu da çəkimlərə çox minnətdaram. Burada təzədən əməliyyat elədilər. Her şey, bütün her şeyi tertemiz yoxladılar dedi. Yaxşısan, eve de bugün de şükür, eve geldik. Ben neçə gün əsir həyatı yaşadınız? 33-34 gün, ayın 14-cü günü gəlmişəm mən əsirlikdən. Bax, o əsir həyatı yaşayarkən nələr hiss edirdiniz? Yəni, ümid var idi mi? Ümid var idi, ümidsiz çünki yaşamaq olmaz. Ümid var idi ki, vətənə qayıtmağa ümidim var idi. Amma bu qədər tez qayıtmağa ümidim yox idi. Əsas onu deyim. Çox, Amin. o biz vətənə borcumuz idi, gedib onu döyüşməli idi. Orada şəhid olmaq da şəhidlik də hər adama qismət olmur. Valla. Yəni, mən şəhid olmaq istədim, o olmadı. Allahın qismətidir. Amir, oradan sizə dedilər mi ki, sizi qaytarırıq Azərbaycana? Yox, mən Azərbaycana qaytarılmağı, mən təyyarəyə minəndə, mən çünki Nasırkada mindirdilər. Gözümü açanda orada Rus dedi ki, Bakıya geçsən. Hətta onda da içində adamın şey olur. Amma inamım var idi getməyə. Bu qədər tez getməyə inamım yox idi da. Yəni, bu qədər. Bakıya düşəndə bildim ki, mən vətənimdəyəm. Da o hissi, o sevincisi, nə deyim, deyir, yaşamayan bilməz. Heç kim də yaşamağını istəmirəm, yəni vətənə şeydən. Əsrərin bütün hamısı qayıtsın. Yəni, nə deyim, o his tam başqa bir hissi. Adam sevinci. Heç ailəsi, məsəl üçün evə gəldim, o hissi yaşadığım qədər, evə gəldim, hiç sevinməmişdim vətənə qayıtdığım qədər. Amil, orada məsələn Azərbaycan ordusu qələbə qazandı. O qələbədən məlumatınız oldu? Yox, mənim qələbədən məlumatım yox idi. Mən hətta döyüşlərin getdiyini, biz bilirdim ki, irəliləyirik. Onu bilirdim. İrələdiyimizi bilirdim. Mən hətta dedim ki, biz orada ayın axırları idi belə. Çünkü bir ay yaxın idi. Dedim ki, demək olar ki, biz torpaqların hamısını almışıq. Bu kısa müddətdə o boyda torpaq almışdıqsa az torpaq qalmışdı da almağa. Dedim ki, yəqin almışıq. Yəni orada belə nə deyim? Bir de sual verəcəm. Əsirlikdə olduğunuz müddətdə ermənilər necə davrandı sizə? Belə əsir o günləri bir dənə onu deyə bilərəm. Həkim sarğıya gəlirdi. Həkim sarğıya gəldi, o da sarğı eləyəndə bir dənə həkimə mən nəsə pis deyə bilmərəm. Yəni o biraz yaxşı davrandı. Qalan belə də ki olurdu da. Cəza verdilər heç. Olurdu. Verirdilər. Olurdu. Yəni burdan onu da tam o xatirələri tam danışıb da özümdə də canlandırıb özümü də sonra bir şey oluram. Yəni burdan kimsə izləyib onların pis olmağını istəmirəm. Peki ermənilərin hansı xislətdə olduğunu deyəsiz, az da olsa. Çox qorxaq millətdirlər. Həddən artıq. Başqa nə deyim? Humanist kimi gözlərini göstərən amma humanistlik yoxdur. İnsan hüquqları yoxdur. Bax, bizdə əsirlər vardı. Biz onlara necə davranırdıq? Amma siz orada necə idi? Bas, az da olsa deyin. Video görüntüdə də gördüyünüz qədər, yəni video görüntüdə də sizin gördüyünüz qədər, xalqın gördüyü qədər millətin, yəni orada görür şeydi, nə deyim, əziyyət olurdu.
Yəni xəstəxanada da olurdu. Yəni nə deyim, tam açıqlamaq istəmirəm də o şeyləri. Yəni özüm də başqasını da nə deyim, mən deyim belə başqası da o şeyləri eşidib pis olmağını istəmirəm. Mən nə deyim, bugün ora mən getməyim ya başqası getməsin. O döyüşü vətən uğrunda vətəni sevməyən ailəsini sevməz. Yəni vətənini sevməyən ailəsini, mən belə bir söz, yəni qısa deyirəm, vətənini sevməyən ailəsini sevməz. Yəni getməyən nə deyim, getməmək olmazdı. Yəni o döyüşə girmək lazımdı. Düşmən bizim üstümüzə mi gəlməli idi? Biz onları məğlub eləməli idik. Tək məni bütün orada Azərbaycan ordusu. Bugünlərim şəhid olanlarımız var, qazilərimiz var, şəhidlərimiz de Allah qəlbinə rəhmət eləsin. Onlar onsa yeri cənnətdir. Qazilərimizə de Allah'tan şəfa diləyirəm. Tez ayağa qalxsınlar. Amin. Sağ ol kadın Ali. Çok sağ ol. Ayfa Hanım da çok sağ ol. Geldiğinde o çekilişi çekti. Senin tanıtım kampanyasına başkanlıktan onsuz seni bütün dünya tanıyor. Kalbimize, devletimize o bir şey. Esas odur Qarabağ mühendisi deyilen bir söz kalmadı. Qarabağ Azerbaycan'dır. Esas odur. Qarabağ Azerbaycan'dır. Sağ ol amin.